Salam dostlar, hər vaxtınız xeyirli olsun. Masazır qəsəbəsindən həmişəki kimi sizləri salamlayırıq. Əla bir yerdə, tam prospekt yolunun üzərində 8 mərtəbəli binanın 7-ci mərtəbəsində 3 otaqlı tam yenicə təmirdən çıxmış bir mənzilimiz satışdadır. Binanın proyekti, binanın durumu haqqında bir məlumat verim. Demək, qazlı, sudur, işıqdır, liftdir, hamısı var, çıxarış da var. 72 kvadratdır, 3 otaqdır. Keçək bina mənzilimiz haqqında. Giriş qapısı da geniş dəhliz, isti pol. Dərhal girişdə sağda mətbəxdir, görürsüz qəşəngdə qapı qoyulub və otaq bölgüləri də bir otaq, iki otaq, üç otaq. Sağdan başlayaq, sanitar qovşağı və bir otağımız buradadır. Görürsünüz ki, bütün otaqlarında divarında əlavə 3D formatında dekor işlənilib, qəşəng laminatı. Çıxaq bir balkon sahəsinə də baxaq. Balkonumuzdan da Masazırın belə deyək də ən görkəmli yerləridir. Tam prospekt yolunun üzərindədir. Kontakondur, bütün yaşayış obyektləri yanında, Komistor burada. Marşrutdakı ta binanın qarşısından müntəzəm olaraq işləyir. Bir neçə sahili şəhərə, Xırdalana, Sədərəkə nə istəsəniz də yaxınlıqda əldə etmək olur. 24 saat mühafizə xidməti var. Binanın bütün belə deyək də infrastrukturu qaydasındadır. Kommunallar da tam yerində. Bir daha təkrar edirəm. Qaz, su, işıq, lift və çıxarış. Nə istəsəz var. Yəni üçüncü bir bəhanə yəni yoxdur. Çünki bina, yenə deyirəm, çox qəşəng tikili binadır. Tam yaşayışlı bir binadır. Burası növbəti otağımız, bu da salon maşallah. Divarda işlənmiş dekoru, divar plafonları, sadə tavan, qəşəng pərdə. Keçək növbəti uşaq otağı da var burada. Yəni bölgü qəşəngdir. Gördüyünüz kimi divarda da burada da işlənmə var. Taxtı qoyuldu. Şkafı, hər bir şey. Kombi xətlərinə qədər də çəkilib. 72 kvadrat 94 min manatla da satışdadır. Təqribən 1300 manata düşür. Yəni real alıcılara bu məbləğdən təbii ki, cüzi endirim olunacaq. Baxın, dəyərləndirin. Suallarınız olarsa ünvanlaya bilərsiniz. Sağ olun və sağlıqla qalın.